sizi Avustralya adasında sağlıyorum. Ladies and gentlemen, we are happy to greet you at ASCO Arena. Burada Heyder Ali'nin hatırasına sorulmuş 10-15 ikinci beraber futbol turnuvarının final oyununa hoş geldiniz. Welcome to the final game of the second international football tournament among U15 dedicated to the memory of national leader Heyder Ali. Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər Qol TV-dən sizləri salamlayırıq. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi və AFFA-nın birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illik əziz xatirəsinə əsr olunmuş Qol U15 ikinci beynəlxalq futbol turnirinin final görüşü keçirilir. Komandalarla sizi tanış edin, Belarusun U15 akademisi və bizim təmsilçimiz Zirə. Əlbəttə ki, öz komandamıza uğurlar arzu edirik. Deyilir ki, bu qarşılaşma sizlərə Azərbaycan Futbol Federasiyasının dəstəyi ilə təqdim olunur. Dəstəyə görə AFFA-nın baş katibi hörmətli Sərxan Hacıyevə öz minnətdarlığımızı bildiririk. Ümid edək ki, layiq olan güclü komanda bugün çempion adını qazanacaq. Hakimləri sizin diqqətinizə çatdırım, təcrübəli final görüşlərinin hakimi Şamil İmanzadədir, onun köməkçiləri Zakir Şükürzadə və Anar Bədəlzadədir. Onlara da hər iki komandaya bu görüşdə uğurlar arzu edirik. Gələn komandaların start heyəti ilə tanış olaq. İlk öncə Belarusun U15 Akademi ilk 11-liyini isə təqdim edəcəm. Şamil İmanzadə son hazırlıqlarını gördü, saatına baxdı və qarşılaşma köməkçiləri də oyuna hazırdır və başlayırıq. Təbii ki, Zirəyə bu görüşdə uğurlar arzu edirəm. U15 Akademi Belarus komandasının heyəti belədir. Qapıda 12 Krauç Mikhail, 2 Sakuta Maxim, 3 Palyanov Artyom, 17 Safi Ruslan, 7 Snapko Yahor, 21 Vyarenic İlya, 23 Saifit Aksiyon, 9 Çareyka Danil, 10 Kalesnikovic Mikita, 22 Nalvayka Vladislav, 5 Branitski Mikhail. Komandanın baş məşqçi Apanas Valeri'dir. İndi isə təmsilçimiz Zirənin heyəti belədir. Qapıda 1 Xaqan Şükürov, 4 Fərid Çabbarlı komandanın kapitanı, 5 Murat Qurbanov, 7 Fuad Həziyev, 8 Murad Piriyev, 9 Əhlan Süleymanzadə, 10 Hüseyin Vəlizadə zirə hücum qurmağa çalışırdı ki, Leonyonlar, 14 İmran Süleymanzadə, 16 Ayman Qəhrəmanov, 20 Ziya Baxşiyev, 22 Rıza Məhərrəmov. Komandanın baş məhsul Seymur Şəbiyevdir. Akademi soldan hücum qurmağa çalışır. İlya hələ ki top onda da bir qədər mərkəzə ötürməkdir. Yenidən Akademi içəriyə doğru ötürmə. Xaqan Şükürov topu ələ keçirir. Ehtiyat oyuncular skamyasına da nəzər yetirək. İlk öncə Zirənin oyuncularını sizə təqdim edirəm. Qapçı 12 Murad Muradov, 2 Sərxan Məmmədbəyov, 3 Bahadur Quliyev, 6 Qurban Cəlilov, 18 Soltan Əzizli, 17 Əbdülhəsən Məmmədov, 21 Elfad Ağayev. Zirədə tanış olduq. İndi isə Belarus təmsilçisində belədir. 1 Kuprinski Simon, 15 Şeymet Prokhor, 9 Halko Vazim, daha bir çəliyə Dortuna Xəqan Künzən zərbə ilə Safi Ruslan topu oyuna daxili çəliyə hava ötürməsi və Künzən zərbə yenidən təkrar olunacaq. Sirəli futbolçular topu meydandan çıxarırlar. Yenidən Safi Ruslan topu oyuna daxil edəcək. Rəqibin hündürboy futbolçuları Zirənin cərimə meydançasındadır. Ruslan içəriyə doğru ötürmə, başla zərbə və top qapımızdan keçir. Komandanın 10 nömrəli futbolçusu Kalesnikovic Mikita topu qapıdan keçirir. Görürsünüz, komandanın demək olar
bütün üzvləri hündür boydur. Əlbəttə futbolda hər şey boyla ölçülür, amma komanda fiziki cəhətdən də çox güclüdür. Təkrarı izləyirik. Rustam top oyuna daxil edir və top zirəli oyunculardan qapıya daxil oldu. Rustam dəqiqələrə diqqət mərkəzindədir. İmran yaxşı sürəti var. Ötürmə Murad istiqamətlə, amma ötürmə ünvanına çatmadı. Əhraman istiqamətlə ötürmə etmişdi. Yenidən İmran topu komandasın qazandırır. Yahu topu qüvvətli zərbə ilə irəli göndərir. Top meydana tərk eləmədi. Akademiya futbolçuları Bayıqsoqda Dani yaxşı sürət yıxmışdı. Altdan Belarus təmsilçisi topu oyuna daxil edəcək. Akademi qarşılaşmaya qolla başladı. Rustam uzaqdan qapıya zər. Növbət dəfə hücum qurmağa çalışır. Yenidən Rustam Belarusun heyətində təhlükə oyuncuların biri qapıya zərbə. Az fərqlə qapının yanından keçir. Növbət dəfə üçüncüdən top oyuna daxil edir. Xəqan Şükürov o topu ələ keçirir. Bildim ki, Safir Rustam həm sağ ayağını, həm də sol ayağını işlədə bilir. Bu da futbolçunun keyfiyyətini göstəricisidir. Nicar məzərbəsi qayda pozulur. Zirə topu oyuna daxil edəcək. Murad Qurbanov indi kapitan üçün topu buraxır. Fərid Cabbarlı standart vəziyyətdən topu oynadı. Hakim də işarəsini verdi. Şamil Manzari çəliyə doğru topa indi heç kimi toxuna bilmir. Müdafiə zərbə və gol! Top Qafiyə daxil olur. Hüseyn Vəlizadə əla gol vurdu. Topu aşınmaz zərbə ilə qapıdan keçirir. 1-1 Zirəllər hesabı bərabərləşdirirlər. Ümidirək ki, bu qolların davamı gələcək. Bu gün Zirə çempionatı qazanacaq. İlk çempionatda da məğlub olmuşdu Qırğızistan İlbiz təmsilçisinə. Hesabı tam olaraq xatırlamıram. İlya ötürmə Daniyev. Danildən qapıya zərbə Xaqan Şükürov. Əla reaksiya ilə bu topun qarşısını kəsir, amma top hələ ki meydançana tərk eləmir. Zirəllər müdafiədən çıxmağa çalışır. Maksim Rustam topu onda bəli topu hələ keçirir. Fiziki cəhətdən növbət dəfə İlya hücumun cinahını dəyişir. Maksim Rustam əla ötürmələr. Daniel qapıya zərbə Xaqan topun qarşısını kəsir. Küncdən zərbə Xaqan ayağı qalxır. Xaqan şu topu oyuna daxil edəcək. Bir dəqiqələrdə Zirənin azarkıq qrupu təalluq göstərirlər ilərliyə doğru ötürmək izləyirik. Rustamın bu dəqiqələrdə meydanın hər yerində görmək mümkündür. Mərkəz istiqamətində əla ötürmələr və yox qayda pozulmadı. Hakim bildirir ki, hər şey qaydalar çərçivəsində baş verir. İzrəllər indi əksizini qurmaq üçün əla bir imkan qazanıblar. İmran bəlkə də ötürmə etməyə bir qədər gecişir. Altdan Akademi futbolçuları topu oyuna daxil edir. Hüseyin Vəlizadə alt top meydana
Tərk edir. Rıza. Yox. Böyüklə ilk hissə başa çatır Şamil İmamzadə komandaları Farsiyə göndərir. Biz də qısa Farsiyə ayrılırıq. Dillər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Asko Arena'da beynəlxalq futbol turnirinin ikinci hissəsini sizlərə təqdim edirik. Qarşıqlı qolların şahidi olmuşuq. Qolları bir daha xatırlayaq. U15 Akademiyanın heyətində 10 nömrə oyuncusu Kolesnikoviç Mikita hesabı açmışdı. Zirədən isə Hüseyin Vəlizadə bərabərlik qolunu vurmuşdu. İkinci hissə götürəcək Zirəyə. Bu görüşdə ikinci hissədə uğurlar arzu edirik. Ümidləyək ki, hər şey bizim xeyrimizə başa çatacaq. Maksim, Rustam, mərkəz istiqamətini ötürmək istəyirik. Artyom, geriyə, Belarus təmsilçisi sol cinahdan hücum qurmağa çalışır. Qeyd edim ki, U15 Akademi A qrupunda yer almışdır. Qarabağ, Turan, gəlin bu hücumu izləyək. Təhlükəli bir hücum qurmağa çalışır. Qapıya zərbə indirir, amma müdafiəçilər bu zərbənin qarşısına kəsir. Top meydan tərk eləmir. Belarus komandası meydanda topa nəzarət edir. Daha bir dəqiq götürmə. Rustam topu Muradama qarşı mübarizə atardı və irəliyə göndərir. Zirəlilər indi əks hücum qurmaq əla bir imkan qazan Hüseyin Vəlizadə və sürəti yetişmədi ki, topu komandası üçün qazandırsın. Zirəlilər hücum qurmağa çalışır. Dəqiqələrdə Akademiyinin müdafiə xəttində bir qədər boşluq var idi. İndi görək ki, Zirəlilər bundan istifadə edə biləcəkmi? Yox, alınmır. Nikita İrəliyə doğru ötürməkdir. Akademinin hücumunu izləyirik. Artyom ötürmə və 2-1 İlya. Yerinç İlya hesabı 2-1 edir. Nəzərəsiz qalmışdı. Bu episodda topu qapımızdan keçirir. Təkrar izləyəcək. Palyanov səhv etməsi ötürmə edən oydu və top. Küncən zərbə ilə Safir Rüslam top oyuna daxil edir və Xəqan Şükürov topu uzaqlaşdırır, yerdə qalır və hakim görüşü dayandırır. Bilirsiniz ki, əgər qapçı zədələnirsə oyun dayanmalıdır. İndi Xəqan Şükürovun həkimlərin köməyinə ehtiyacı var. Ümidək ki, görüşü davam etdirəcək. 2-1 Belarusun U15 Akademisi hesabda öndədir. Qrupu birinci pillədə başa vurmuşdular. Qrupda Qarabağ, Turan, Sabah ilə Rüstam. Daha bir təhlükəli gücüm izləyirik. Yaxalın ötürməsi idi və növbəti top qapımıza vurulur. Peşəkar arasına qurulmuş gücüm və qol izləyirik. Danilin qolu bir hərəkətlə iki müdafiəçimizi işsiz qoydu. Çarika, Danil ötürməni izləyirik. Yahor, Rustam,
Bu dəfə də məhsullar. Hərəkətə baxın. Həqan şövün. Bu 15 şəkildir mi? Növbət cümün qurmağa. Çalışır qapıya zərbə. Həqan şövün təkrar zərbə. Top qapının üstündən keçir. Üç, bir. 15 dəqiqə var görüşün başa çatmasına. Bir hissə 40 dəqiqədən ibarətdir. Zirəllər bir dəqiqədən bir qol vurarlarsa, bəlkə də yenidən indi müdafiə edilənsə bu səhvdən istifadə etmək lazımdır, amma alınmır qapçı. Mikhail. Maksim. Ara türməsi. Ayman topu ələ keçirir. Hüseyin hücumun cinahı. Dəyişdi Əhliman istiqamə. Əhliman. Haydi Əhliman. Əhliman bir hərəkətlə iki müdafiəçini çaşdırmaq. İslamat vəziyyətdən zirəllər topu oyuna daxilidir. İçəriyə hava ötürməsi, amma hava toplarıyla bu komandaya gol vurmaq çox çətindir. Onsuz da hündür boydular. Out. Yahut topu meydanda saxlaya bilmir. Murat top oyuna daxilidir. Ötürmə alınmır. Akademi topu ələ keçirir. Sağ cinaha ötürmə izləyirik. İlya ötürmə Ruslan və bu da 4-1. Halkov Vadzin ikinci sürə meydan suya daxil oldu. Bu komanda fiziki çox güclü. Onlara qarşı mübarizə aparmaq meydanda çətin görünür. İzrəlindən gələn ilk sürə rəqibə müqavimət göstərə bildi, amma ikinci sürə həm təcrübə, həm də fiziki güc rəqib komandanın qoyunu da xüsusi qeyd eləməliyəm. Murad Qurbanov cərimə zərbəsini ən fərq qazanda bilər. Zərbə izilik və təhlükəli alınır, amma top qapıya daxil olmur. Zirəllər top oyuna daxil edir. Zirəliyə doğru ötürmə izləyir. Belavuz təmsilçisi Yağur. İkincisiyə 4 dəqiqə əlavə olunub. Ümumiyyətlə, inanılıcı görünmür ki, zirə bundan sonraki dəqiqələrdə indi qol vursun, amma Akademi qol vura bilər və bu da 5-ci qol əlavə olunmuş 1-ci dəqiqədə İlya. Çox rahat şəkildə sürət elədi və qolunu da vurur. Yarınç İlya. 5-1. Artıq biz də bu görüşün tez başa çatmasını istəyirik. İlya topu qapıdan keçirir. Zirəyə bu turnirdə bundan sonraki oyunlarda uğurlar arzu edirik. İçəriyə ötürməyə izləyirik qapçı. Və beləliklə Şamil İmanzadə final fitini səsləndirir. Hörmətli futbol azarkeşləri rəqibi çempionluq münasibəti ilə təbrik edirik. Sağ olun, salamat qalın.